Balakən rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində evlərdən silsilə oğurluqlar edən şəxslər saxlanılıb. Şəhər ərazisində yerləşən evlərin birindən 1000 manat pul və 3400 manat dəyərində qızıl ziynət əşyalarının oğurlanması barədə polisə müraciət daxil olub. Daxil olmuş müraciətlə əlaqədar keçirilən əməliyyat zamanı cinayət əməlini törədən Şuşa rayon sakini Elman İbrahimov saxlanılıb. Saxlanılan şəxsin ətrafında davam etdirilən tədbirlərlə onun daha 2 evdən ümumilikdə 7000 manat dəyərində qızıl ziynət əşyaları, 5000 manat pul və 6400 Amerika Birləşmiş Ştatları dolları oğurladığı müəyyən edilib. Elman İbrahimovun oğurladığı qızıl ziynət əşyalarının bir qismi onun qeyri-rəsmi münasibətdə yaşadığı Leyla Qardaşovanın evindən götürülərək maddi sübut kimi istintaqa təqdim olunub. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb, saxlanılan şəxslərin digər cinayətlərdə iştirakçılarının olub-olmaması araşdırılır. Qüdrət adlı şəxsi evin tanıyırdım və onu gözlədim ki, evdən geçsin. Gedəndən sonra bir 15-20 dəqiqə sonra evə daxil oldum. Daxil olub oradan pul və qızıl ziynət əşyası götürüm çıxdım. Ondan başlı bir ay sonra bir doktor var idi. O doktorun yanında bir tanıdığım qız var idi. O qıza dedim ki, yəni o evə girmək olarmı, o ev boş olmağını nətər bilim. Dedi ki, biz bir yerdə işləyirik. O mənə dedi, qız dedi ki, biz bir yerdə işləyirik. O evdə ismində qalan vaxtı mən deyəcəm, sən evə girərsən. Gecə saat 2 iradələrində qız mənə zəng elədi ki, iş yerindən. Ki, ev boşdur. Mən də oradan getdim, səhər saat 6-ya işləmiş. Doktorun evinə daxil olub, doktorun evinə. Oradan pul və qızıl əşyalarını götürüb çıxdım. Daha üçüncü cinayətim, Rəsul var idi, çoxdan tanıdığım insandı 2000-ci illərdən. Və o bizim bina qabanda heyvan kəsib soyduranda danışdı ki, biz büyünlərim gedirik də ailəvi qonağı gəlmişdi. Ki, Zalbana mı, Mazınqaraya mı orası, dəqiq yadımda deyək, gedirik ora. Mən bildim ki, bunun evi boşdur. Və oradan saat 12-1 arası mən daxil oldum onun evinə. 12-1 arası. Oradan da pul götürüb çıxdım. Hara elədin, bəs bu oğurladığın qızılları, pulları hara elədin? Qızılı Bakıda satdım, qızıl və gümüşü Bakıda satdım. Və pulun, doktordan götürdüyüm pulun 4000 manatın, o həmən qıza verdim. Bir də Rəsuldan götürdüyüm 5000 dollardan 2000 dolların həmən qıza verdim. Yəni, əl bir olmuşsunuz da bu cinayətdə? Yəni, bu cinayətdə bir dənə doktorun evinə girənin qızın əli var. O ikisində yoxdur, mən təkəm. Mərkəzi xəstəxanada işləyirdim. 2 il tanış olduğum Elmanla qeyri-rəsmi yaşayırdıq biz. Doktorun evinə mən təmizliyə gedirdim. Təmizliyə gedəndə Elman məni həmən evə çatdırırdı, salırdı. Bir neçə dəfə mən getdim evə. Bir neçə dəfə gedəndən sonra Elman mənə dedi ki, doktorun evində dedi, pul olar. Mən də qayıtdım, dedim ki, doktor adam da olmamış olmaz, olar. O da mənə bir müddət keçəndən sonra dedi ki, növbədə bir olanda deyə. Mən də bir gün növbədə idi, gecə saat 1-ə işləmiş mənə zəng vurdu, dedi ki, doktordan növbədəsiz. Mən də dedim ki, hə, səhər də gətirdi mənə 4000 manat, xəstəxananın qabağında 4000 manat pul verdi.